Hədəf 50 videosunu çəkməyə başlayıram. Haydi ya, bismillah. Maşallah. Özünüzə inanın. Sizdən güclüsü, sizdən ağıllısı yoxdur. Moskvadan Bakıya uçan samolyot küləyə qarşı uçur. Onun qabağına tüstü də çıxa bilər, duman da çıxa bilər. Hətta qara qarğa sürüsü də çıxa bilər. Hədəf Bakıyadırsa, 2 saat yarıma, 3 saatə inşallah çatacaq. Bizdə də hədəf 50-dirsə, hədəf 50-dirsə, niyyətimiz ara, mənzilimiz ora. Ya 50 günə, ya 55 günə, ya 70 günə, ola bilər 100 günə olsun. Təki niyyətimizdən dönməyək. Haydi dostlar, sağ olun.